Yaxşı oldu da. Baba soruşdu. Onu təşkil edərsiniz, daha sonra mənə deyərsiniz. Daha nə istəyirsən? Ha? Canın sağ olsun. Traktordan başqa nə istəyirsən? Nə istəmişdin prezidentdən? Prezident babadan traktor istemiştim. Və balaca Gülərin arzusu gerçəkliyə çevrilir. Əsədovlar ailəsinə traktor təqdim olunur. Gəldi xoşuna Gülər. Dayı təbrik edirik sizi. Sağ olun, minnətdaram. Allah Teala prezidentimiz canı sağ eləsin. Bizim Gülərin sözünə görə bax, bu traktoru bizə bağışladı. Eyvallah. Çox sağ olsun. Minnətdaram. Prezidentimiz canı sağ olsun. Allah Teala onu bizim başımız üstünə əks eləməsin.